Davam edirik. Ağsu rayonu Gəgəli kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq ərazidə baş vermiş yanğın bugün günorta saatlarında məhdudlaşdırılıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğın söndürmə əməliyyatlarına Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunlarının müvafiq qüvvələri və aviasiya dəstəsinin helikopteri, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və yerli sakinlər cəlb edilib.